Biz davranışın məşəyi haqqında çox danışmışıq. Davranışın genetik komponenti, ekoloji komponenti müzakirə etdiyimiz mövzular arasında idi. Biz bu təsirlərin hər ikisini necə ayırda biləcəyiniz və onların nisbi təsiri üçün yaratmağa çalışdığınız bəzi statistik modellər barədə danışmışdıq. Bu gün isə irəliyə gedib davranışın funksiyası haqqında danışmaq istəyirəm. Çünki davranış həqiqətən də yüksək səviyyədə bir homeostatik mexanizmdir. Homeostaz dedikdə mənim nəzərdə tutduğum məsələ sabit daxili vəziyyətin saxlanılmasıdır. Bu davranışı orqanizmin və ya orqanizm qruplarının ətraf mühitə uyğunlaşdırılmış daxili və xarici reaksiyası kimi qələmə veririk. Davranış böyük rəsmdə olub adaptasiya sahəsində homeostatik baxımdan fəaliyyət göstərir. Davranışın funksional tədqiqi xüsusən də təbii mühitdə heyvan davranışının öyrənilməsi ilə əlaqəli sahəsi etologiya adlanır. Etologiya heyvan davranışlarındakı müşahidələrə əsaslanır. Müşahidə edilən bu cür davranışları açıq davranışlar adlandırırıq. Mən burada aydınlıq gətirmək istəyirəm ki, bəzən açıq sözü həddindən artıq bariz və ya göz yumulmayacaq bir şeyi təsvir etmək üçün istifadə olunur. Mən bu sözü sadəcə müşahidə edilə bilən mənada istifadə edirəm, ancaq davranış burdan sonra fərqlənməyə davam edir. Belə ki, Açıq davranış üç psixoloji kateqoriyaya bölünür. Bunlar anadan gəlmə davranışı, öyrənilmiş davranış və mürəkkəb davranışlardır. Bu kateqoriyaların davranış xüsusiyyətlərinin adaptiv dəyərini necə təwfə verdiyini görəcəyik. Ən birinci anadan gəlmə davranışdan başlayaq. Anadan gəlmə davranış dedikdə genetik olaraq proqramlaşdırılmış davranışı nəzərdə tuturam. DN-ə çəkirəm, çünki bu davranış genetik olaraq proqramlaşdırılmışdır. Ümumiyyətlə anadan gəlmə davranışlarımız bəzi xüsusiyyətləri özündə cəmləşdirir. Bir az da vaxt genat etmək üçün əsasən bir-bir yazmağıma bu tamaşa etmə məcburiyyətində qalmamanız üçün bu siyahını əvvəldən hazırlamışam. Bu siyahıda olan anadan gəlmə davranışların ümumi xüsusiyyətlərinə bir-bir baxacağıq. İlk olaraq irsi bölməsindən danışacağıq. Irsi dedikdə anadan gəlmə davranışların DNT tərəfindən kodlanmasını nəzərdə tuturam. Onlar nəsillərə ötürülərək miras qalacaq. Növbəti olaraq siyahıda daxili faktorlar var. Daxili faktorlar o deməkdir ki, anadan gəlmə davranışlar təcrid olunmuş heyvanda belə mövcud olur Çölləkdəki oğlanlarla bağlı olan əvvəlki videomuzda istifadə etdiyimiz nümunə yaddınızdadırmı? Biz dedik ki, bu oğlanlar tam təcrid olunmuş bir çölləkdə böyümüşdülər, lakin onların hələ də insanlara məxsus davranışlar var idi. Onlar hələ də insanlar kimi nəfəs alırdılar, yenə də insanlar kimi sidik və nəcis ifraz edirdilər. Bu davranış xüsusiyyətlərinin daxili faktorlar olduğunu deyə bilərik. Onlar anadan gəlmədlər, növbəti anadan gəlmə davranış xüsusiyyətlərindən biri də onların stereotipik olmasıdır. Bu o deməkdir ki ki onlar hər dəfə eyni şəkildə təkrarlanırlar. Stereotipik anadan gəlmə davranışlar dəyişməzdirlər, yəni onlar təcrübə ilə dəyişdirilmir. Buna görə də onlar dəyişməzdirlər. Anadan gəlmə davranışların mükəmməl olduğunu söyləyirik. Bu deməkdir ki, onlar tam inkişaf edir. Bu davranış xüsusiyyətləri ilk dəfə ortaya çıxdıqda belə tam inkişaf etmiş olurlar. Təcrübədən qətiyyən təsirlənmirlər. Anadan gəlmə davranış xüsusiyyətləri DNT tərəfindən kodlaşdırıldığı üçün onlar hər hansı fiziki xüsusiyyət kimi mutasiyalar, rekombinasiya və təbii seçilmə yolu ilə genetik dəyişikliyə məruz qalırlar. Məsələn, hamilə bir qadını düşünək. Hamiləliyin ilk bir neçə ayında bir çox hamilə qadınlar kimi o da Çox ürəkbulanma keçirir. Qoyun onu çəkin, bu qadın hamilədir və şiddətli ürəkbulanma keçirir. 2014-cü ildə aparılan bu araşdırma bu ürəkbulanmanın qadınlara acı, çoxd ətirli və yeni yeməklərdən çəkinməyə sövq etdiyini və bunun Anadan gəlmə xüsusiyyətinin təbii seçimi zamanı uyğunlaşma rol oynaya biləcəyini irəli sürdü. Bu, qadınlara doğumdan əvvəl inkişafın ən kritik dövründə zəhərli qidalardan uzaq durmağa kömək edir, lakin bu anadan gəlmə davranışlar proqramlaşdırılmış kimi nəzərdə tutulur. Onlar adətən 3 kateqoriyadan birinə uyğun gəlir ki, onlardan birincisi reflekslərdir. Reflekslər həqiqətən də ən əsas təbii davranışdır. Onlar bir refleks gövdəsindən ibarətdirlər. Gördüyünüz şey qıcığa qarşı duyğu siniri Və hərəkət sinirdən ibarət əvvəlcədən proqramlaşdırılmış avtomatik, ani bir reaksiyadır. Belə ki, mərkəzi sinir sistemini və onurğanı təmsil edən bir beyin çəkəcəyəm. Burada mahiyyət etibarı ilə bəzi stimullara cavab verən bir duyğu siniri və buna əvvəlcədən proqramlaşdırılmış dərhal reaksiya verən bir hərəkət siniri var. Bu heç bir damcı da baş yormağa ehtiyac olmayan qövsvari cavabdır. Klassik nümunələrdən biri də sadə diz refleksidir. Həkim ofisinə getdiyiniz zaman o dizinizi bir az 8 ilə vura bilər. Bununla da o sadə diz refleksini müşahidə edir. Lakin reflekslər bu əvvəlcədən proqramlaşdırılmış anadan gəlmə davranış xüsusiyyətlərindən biridir. Növbəti kateqoriya isə orientasiya davranışları olacaq. Bunlar bizim ətraf mühitdə məkan təmizlənməsində iştirak edən davranışlardır. Yenə də bunlar əbəlcədən proqramlaşdırılmışdır. Deməli bunlar bizim DNT-də qablaşdırılan stimula avtomatik cavablardır. Bunun bir nümunəsi kineziya ola bilər. Kineziya bizim surətimizdəki dəyişikliyi və ya dönmə surətinin dəyişməsindən ibarətdir. Belə ki, surətdəki dəyişikliklər orta kineziya, dönmə surətinin dəyişməsi isə klinokineziya olardı. Amə bu stimula cavabdır. Səkidə yıxıldığınızı təsəvvür edin. Bu zaman bədəniniz yıxılma sürətini təbii olaraq dəyiştirəcəyi ilə deyilmi? Bu kineziyaya aid bir nümunədir. İndi isə taksis haqda danışaq. Taksis hərəkətdir. Nəyəsə doğru olan hərəkət müsbət taksis, nədənsə uzaqlaşan hərəkət isə mənfi taksis olacaq. Yəni qıcığa doğru və ya qıcıqdan uzağa yer dəyişmə nəzərdə tutulur. Bununla əlaqədar olaraq yəqin ki, yaxından tanış olduğunuz bir nümunə həşəratlar və işıqdır. Burada bir lampa çəkirəm. Burada da deyək ki, küvə var. İşığın yanında onlara nə baş verdiyini görmüsünüz. Onlar avtomatik olaraq həmin işıq mənbəyinə, milçək öldürən cihazda olduğu kimi cəlb olunub bölürlər. Məs bu fototaksisin nümunəsidir. Onlar avtomatik olaraq bu stimula doğru irəlilərlər. Bu anadən gəlmə bir davranışdır. Nəhayət müəyyən fəaliyyət nümunələri adlanan bu anadən gəlmə davranış xüsusiyyətləri kateqoriyamıza çatdıq. Bunu mefen kimi qısaldacağam müəyyən fəaliyyət nümunəsi fasiləsiz yerinə yetirilən əlaqələndirilmiş quraşdırılmış hərəkətlər ardıcıllığıdır refleksə çox bənzəyir, lakin bu çoxlu hərəkətlərin koordinasiyasını əhatə edir. Buna uyğun olaraq Dəvədəlləyinin nümunə göstərə bilərik. Bu dəvədəlləyidir. Dəvədəlləyi zərbə məsafəsində olan bir hərəkəti hiss edən anda zərbə endirməyə başlayır. Bu zərbə başladığıda isə bir neçə hissə hərəkətə keçir. Burada onun həm qolları, həm də kürəyi hərəkətli olur. Lakin bir dəfə işə düşdüsə, onu dəyişdirmək və ya yönləndirmək mümkün olmayacaq. Deməli bu müəyyən fəaliyyət nümunəsi üçün klassik misal idi. Bu anadan gəlmə davranış xüsusiyyətlərinin 3-cü kateqoriyasıdır. Beləliklə bizim homeostazımızı qoruya bilməmiz üçün adaptasiyamıza doğru fəaliyyət göstərən bu anadan gəlmə davranış xüsusiyyətlərimiz var. Biz bayaq öyrənilmiş davranış xüsusiyyətlərinin də olduğuna toxunduq. Öyrənilmiş davranış xüsusiyyətləri davranışımızdan təcrübə nəticəsində yaranan davamlı dəyişikliklərdir. Anadan gəlmə davranış xüsusiyyətləri kimi öyrənilmiş, öyrənilmiş davranış xüsusiyyətlərinin də bir növ ümumi xarakteristikalara malikdir. Vaxta qənayət etmək üçün onları da yazdım və üzərlərindən bir-bir keçəcəyik. Öyrənilmiş davranış xüsusiyyətlərinin birinci əlaməti onların irsi olmamalardır. Beləliklə anadan gəlmə xüsusiyyətlərin miras alındığı, DNT-də proqramlaşdırıldığı və nəsillərə ötürüldüyü halda öyrənilmiş davranış xüsusiyyətləri irsi deildir. Ona görə də onlar yalnız müşahidə və ya təcrübə yolu ilə əldə edirlər. Bundan sonrakı əlamət onların xarici olmasıdır. Bu o deməkdir ki, digərlərindən təcrid olunmuş heyvanlarda bunlar yoxdur. Buna misal olaraq çelləkdəki oğlanın sosial bacarıqlarını deyə bilərik. Sosial bacarıqlar bu çelləklərdə təcrid olunmuş şəkildə böyüyən bu oğlanlarda ol ayanta davranış xüsusiyyətidir. Deməli, öyrənilmiş davranış xüsusiyyəti xaricidir. Buradan da aşağıda dəyişdirilə bilən adlı bir sıramız var dəyişdirilə bilən o deməkdir ki, nümunə və ya ardıcıllıq zamanla dəyişə bilər. Bunu elə dəyişgən kimi də düşünə bilərsiniz. Sonra isə uyğunlaşa bilən xüsusiyyətimizə gəlirik. Uyğunlaşa bilən ifadəsinin yanına bir ulduz qoyuram, çünki anadan gəlmək xüsusiyyətlərinin adaptasiyası, yəni uyğunlaşmağa kömək etmədiyini düşünməyimizi istəmirəm. Amma burada söhbət konkret olaraq xüsusiyyətdən gedir. Belə ki, öyrənilmiş davranış xüsusiyyəti uyğunlaşa bilər. Yəni dəyişmə qabiliyyətinə malikdir. O, dəyişən şərtlərə uyğunlaşır. Son olaraq öyrənilmiş davranış xüsusiyyətləri ümumiyyətlə desək, mütərəqqi xarakter daşıyır. Yəni təcrübə vasitəsilə təkmilləşməyə və ya yontulmağa məruz qalırlar. Ancaq öyrənmək üçün davranış dəyişikliyinin adaptiv dəyərinə fokuslanan bütün siyahı olacaq. Bu vərdiş klassik və ya operant şərtlənmə, gizli öyrənmə və təqlid etmə anlayışlarını araşdırmaq üçün əla nöqtədir. Ancaq qısaça qeyd etmək vacibdir ki, Öyrənmə davranışının adaptiv dəyərindən böyük rol oynayır. Yenə deyirəm, ümumi baxdıqda davranış homeostazı diqqət mərkəzində saxlayır. O, birincili olaraq adaptiv rola malikdir. Bu videoda etmək istədiyim son şey uyğunlaşmada genlər və ətraf mühit arasındakı əlaqəni bir daha yoxlamaqdır. Bu açıq davranışın sonuncu kateqoriyası olan mürəkkəb davranışa çox uyğun gəlir. Psixologiyada tədqiq etdiyimiz hər şeyi mütləq terminlərlə təqdim etməyimiz kimi anadan gəlmə və öyrənilmiş davranış xüsusiyyətlərini də təqdim edib bu spektri əhatə edən fikirləri aşkar etmək yolunda irəliləyirik. Belə ki, davranışların çoxu əslində anadan gəlmə və öyrənilmiş kateqoriyalarının arasındadır. Məsələn, bir həşərat çəkim, bir həşəratın uçma qabiliyyəti anadan gəlmə olaraq başlayır. Bütün bu həşəratlar qanatları ilə doğulurlar. Onlar bu fitri uçmaq qabiliyyətinə sahibdirlər. Amma sonralar öyrənərək həşərat uçuş qabiliyyətlərində daha da ixtisaslaşır. Beləliklə bu uçuş xüsusiyyətinin adaptiv rolu sonda daha da möhkəmlənir. O anadan gəlmə başlayır, lakin öyrənmə yolu ilə möhkəmlənir. Onda bu mürəkkəb bir davranış olacaq, lakin biz davranışların formalaşmasında genlərin və ətraf mühitin nisbi rolunu öyrənmişdik. İndi isə biz genlərin və ətraf mühitin eyni nisbi rolunun bu davranışların adaptiv roluna töhfə verdiyini görə bilərik.